Tanrı kaş eyləməsin kimsəni dünyada qərib. Kimsəsiz olsa bu dünyada, bu dünyada qərib. Qəribin rövzəyi rizvan ola cənnətdə yeri. Gözünü yumsa görər yurdunu rüyada qərib. Özü yad olsa da yad eldə xəcalətdən ölər, açsa bir parça çörək üçün əlini yada qərib. Bir qəza gəlsə qəribin başına zənn elə ki, səmti itmiş gəmidir dalğalı dəryada qərib. Nəymiş sirri xudanın görəsən aləmdə, ki əsrlərlə olub Adəmi Həvvada qərib. Bir qərib ömrü də qürbətdə Füzuli yaşadı, qaldı haqq aşıqı ilə, o da səhrada qərib. Ya Rəb, heç kim səni yurdunda qərib etməcinən, pünhanın ver əcəlin, olsa bu mənada qərib. Thank you.